Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerikalı aktrisa Dorothy Tristan 89 yaşında vefat edib. İGAS haber verir ki, bu barədə Diadlini məlumat yayıb. Bildirilib ki, aktrisanın ölüm haberini həyat yoldaşı rejissor John Hancock yayıb. O, yanvarın 8-də Indiana ştatında yerleşen evində yuxuda olan vaxt dünyasını dəyişib. Aktrisanın ölümünə səbəb Alzheimer xəstəliyindən yaranan ağırlaşmalar olub. Qeyd edək ki, Dorothy Tristan'ın filmografiyasında 20'den çox layihəsi olub. O, ilk dəfə kinoya 1970-ci ildə Yolun Sonu filmi ilə gəlib. Bir sıra filmlərdə rol alan sənətçi kinoya sonuncu dəfə 2015-ci ildə çəkilib.